Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyəli sosial media fenomeni Ecirona məşhur Aşovmin Mehmet Ali Erbil'in ona təcavüz etdiyini iddia edir. Bir Azlent azı istinadən bildirir ki, Ecirona Erbil'in sosial media hesabından ona yazdığı mesajları yayımlayıb. İttihamları rədd edən Şovmin bildirib ki, telefonu özü işlətmir və mesajları o yazmayıb. Ecirona iddia edir ki, Mehmet Ali Erbil'in klipində rol aldıqdan sonra ona qarşı virtual təcavüzü əks etdirən mesajlar yazıb. Ağlayaraq xəstə olduğunu dedi. Mədəni şəkildə münasibətimizin alınmayacağını dedim. Yaşına və sənətinə hörmət elədim, sustum. Sustuqdan sonra təhqirlər yazmağa başladı. Bu kariyerama və peşəmə xələl gətirsə də susmayacağım. Məşhur veya fenomen olsanız da təcavüzdən qaça bilməzsiniz. Ayıb olsun sənə.